Salam dəyərli izləyicilər. Bu gün sizə Şərur MTK-dan yeni yasamal Bravo Marketin yanına mənzil təqdim edirəm. Mənzilimiz 132 kvadratdır. İlkin ödəniş və aylığı videonun sonunda qeyd edəcəm. Mənzil tam təmirli, hazır kreditdədir. Tək şəxsiyyət vəsiqəsi ilə verilir. Bura mənzilin qonaq otağıdır. Mənzil əşyasız satılır. Təmir şəxsi təmirdir. Bura mənzilin sanuzel hissəsidir. Bura mənzilin hamam hissəsi. Gördüyünüz kimi bura mənzilin giriş qapısıdır. Giriş qapısında belə geniş bir hol hissəmiz var. Keçid eləyək bir digər otaqlarla da sizi tanış edim. Bura mənzilin uşaq otağıdır. Orada da əlavə bir otaq var. Qeyd etdiyim kimi tək şəxsiyyət vəsiqəsi ilə iş yeri və arayış tələb olunmur. Mənzil şəxsi təmir olunub. Bura mənzilin əsas yataq otağıdır. Mənzil tam skvaznoydur. Hər iki tərəfə eyvandan çıxış mövcuddur. 132 kvadrat tam təmirli. Bura isə mənzilin mətbəx hissəsidir. Mətbəx hissəsindən də eyvana çıxış mövcuddur. Mətbəx mebeli qalır. Qalan əşyaları götürüləcək. İlkin ödənişi 25 min, ayda cəmi 2980 manat ödəməklə bu mənzilə sahib ola bilərsiniz. Kimə maraqlı olsa buyursun, profildəki nömrə ilə əlaqə saxlaya bilər.